Salam əskər! Türkiyəl Televiziya Şirkəti Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və yeni il münasibəti ilə hər birinizə ayrı-ayrılıqda səmimi qəlbdən çox gözəl musiqiləri ilə gələcək və bir daha bütün dünyada yaşayan dünya Azərbaycanlılarını bayram münasibəti ilə ürəkdən təbrik edirik. Hər birinə gözəl günlər arzu edirik. Deyirəm ki, bəlkə müğənnimizi baba çağırsın. Aa, o da olar. Amma mən ilk öncə babamıza bir məlumat verim ki, bizim indi gələcək qonağımız Ramal Rəsuldur. Alqışlar. Baba, nəvəm gəlsin. Nəvən gəlsin. O gitarada ifan eləyən nəvəmdir mi? Odur. Buyur Ramal. Çox sağ olun. Salam bizim vətənimizin igid oğulları. Salam, salam. Təbrik eləyirəm sizi Dünya Azərbaycanlıların Həmrəyliyi Günü münasibəti ilə və qarşıdan gələn Yeni İl Bayramı münasibəti ilə. Və hamınızı gözəl bir rəqsə dəvət eləyirəm. Buyurun, mahnımız gəlsin. Görüm ay bel toyun mübarek olsun, sağ dışına sol dışına borç olsun.
Sağ olun, çox sağ olun, var olun, çox sağ olun. Sizlərin yanındayıq. Sizləri biz heç zaman tək buraxmırıq. Onu da xatırladıram ki, sırada çox gözəl bir müğənnimiz gələcək. Sizlər üçün gözəl bir musiqi səsləndirəcək. Bu müğənnimiz içə çox gözəl səsi ilə hər birinizə gözəl əhval-ruhiyyə bəxş edəcək. Qara Dərviş gəlir. Sizin alqışlarınızla. Qara Dərviş. Salam əsgər, hamınızı təbrik edirəm qarşıdan gələn yeni il münasibəti ilə, həmrəylik günü münasibəti ilə. İqitlərdən söz düşmüşkən Oğuz elindən bir parça oxuyaq. Başım baktı sevgilim, evden çıkıp yürüyende serdi boylum. Adam ise vurdurmen ince benim, topuğumda sarmaşanda kara saçlım, topuğumda sarmaşanda kara saçlım. Üstünde kardanmış tek al yanağım, kar üstünde kardanmış tek al yanağım. Evden çıkıp yürende serdi boyum. Adam yese boylu görünen ince belli, topuğunda sarmaşanda kara saçlım, topuğunda sarmaşanda kara saçlım. Taktı başım baktı sevgilim, sevgilim, güzelim, adaklım.
Çox sağ olun, təşəkkür edirəm bayramınız mübarək. Çox sağ olun ki, siz bizim dəvətimizi qəbul edib, bizi qırmadınız. Məhz paytaxt Bakı şəhərindən sizlər üçün gəldilər. Bir gözəl alqış gəlsin bizim müğənnimizə. Çox sağ olun. Proqramımız öz axarı ilə davam edir. Əhval-ruhiyyə necədir? Bir gözəl alqışlar gözəl gəlsin. Gözəl alqışlar gəlsin və növbəti qonağımızı bir daha sizlərə təqdim edirəm. Paytaxt Bakı şəhərindən sizləri şənləndirmək üçün gəlib bura. Bir daha bayramımızı təbrik edirəm və gözəl bir mahnı gələcək. Bugün qar yağır şəhərə, bugün çətin gecə, necə çıxır səhərə. Bugün qar yağır şəhərə, bugün çətin gecə, necə çıxım səhərə. Səni unutmadım, düşüb adım dillərə. Bugün bu nə gün, qar yağır şəhərə. Səni unutmadım, adım düşüb dillərə. Bugün bu nə gün, qar yağır şəhərə. Getmə gülüm, qal biraz da. Getmə qal, qal yanımda. Geçen kış bu vakt, kar yağanda, kar yağanda, kar yağanda, kar yağanda. Geçen kış bu vakt, kar yağanda. La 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 la. Neçə ilin daha qalır bugün, illər bizi ayırır. Saat 2:02, saniyələr üsyandadır. Bugün ol mənim onsuz dünya dağılır. Saat 2:02, saniyələr üsyandadır. Bugün gəl mənə onsuz dünya. Geçen kış bu vakt, kar yağanda. Məni bu hal ilə tərk eylədin ey hüsnü qəmər. Rəhmin bu qədərmiş sənin ey yar, nə deyim ki? Bilsən nə qədər hiç cəfa çəkdi bu könlüm. Ey zahir dildar, özü qəhhar, nə deyim? Çox sağ olun, var olun. Daha bir mahnımız gəlir. Canlanır əksin ay ışığı yerə düşəndə. Yorğun gecələr boyu qınıyır məni. Gördünmü halımı gedirəm deyəndə. Harda bir aşık var tanıyır məni. Fikrindən her gece olanları hatırlayıram. Ulduzları sayıram. Sənə məktub yazıram.
hazıram. Seni heç cürət atmayın, xəzərləri varaqlayıram. Yarpaqları sayıram, mən belə yaşayıram. Başladım saymağa sen gelen kimi, seni menden alan bütün sebepleri. Oldum seni seven demenin gibi, bezmeden aktaran ötenimleri. Fikrimden her gece olanları hatırlayıram, yıldızları sayıram. Mektup yazıram, seni heç cürət atmayın, xəzərləri varaqlayıram. Yarpaqları sayıram, mən belə yaşayıram. Sənə məktub yazıram, səni heç cürət atmayın, xəzərləri varaqlayıram. Yarpaqları sayıram, mən belə yaşayıram. Fikrindən ulduzları sayıram. Çox sağ olun, var olun. Çox sağ olun. Bəzi əsgərlərimiz Ramaldan növbəti bir musiqi gəlir. Baş üstə, gözəl, daha bir mahnımız gəlsin. Sevildim o gün.
gözəl yarım. Ramal idi, deyə dedik ki, Ramal sizi təbrik eləmək üçün paytaxtdan bura təklif buyurmuşdur. Alqışlarınızı görmürük.